Daha bastı daha. Ne yol. Ha. Sakladım görüm. Sakladım daha ben. Murat Salman adlı sosial şəbəkə istifadəçisi bu videonu özünün Facebook hesabından paylaşıb. Belə ki, Bakı şəhərinin adını bilmədiyimiz küçənin nəqliyyatın hərəkətinin sıx olan vaxtında Lexus markalı 10VX707 dövlət nömrə nişanlı avtomobilin sürücüsü motosikl sürücüsünə hücum edib. Əvvəlcə motosikl sürücüsünün ayağına maşınla xəsarət yetirən naməlum şəxs, daha sonra avtomobildən enərək, onu təhqir edərək zərbələr endirməyə başlayıb. Nəqliyyatın hərəkətinin sıx vaxtında belə bir qəza şəraiti yaradıb. Üstəlik qəsdən vətəndaşın sağlamlığına zərər yetirən ictimai yerdə tanımadığı şəxsin şəxsiyyətini alçaldaraq ona xəsarət yetirən bu şəxsin hüquq çərçivəsində cəzasına çatacağına ümid edirik. Ay, bülən! Ne bıkıyorsun lan? Dayan! Sen kimsin lan? Bak yaşım başım var, elbi kol uzatma yine bana bak! Bak bu görüntülerde hamısı var bende, göstereceğim sana sonra! Bak hamısı var burada bak! Bak hamısı var burada! Ne? Bende de var onsuz da narahat olmuyor.